Hamınızı salamlayıram. Bura Horadiz rayonudur, Şəhəri, şəhəridir. Yanımda olan da ki bizim 92-nin qazisidir. Hal-hazırda 44 günün müharibədə də iştirak eləyib, 92-də də iştirak eləyib və məni Bakıdan gəldiymişəm, qonaq gəlmişəm bura. Xoş gəlmisiniz. Allah köməyin olsun və dedi ki, Mehriban ana gedək Horadiz şəhərində sənə bayraq meydanını da göstərdim. Bax, bura hal-hazırda biz dayandığımız yer. Bayraq meydanıdır. Bayraq meydanıdır, bəli. Bildiyiniz kimi şəhid Sübhanın anasıdır. Bakı şəhərinə xoş gəlmisiniz. Çox sağ olun, Allah razı Səfa olsun. gətirmişsiniz, həmişə siz gələsiniz. Bu ərazilərdə, yəni gördüyünüz bu ərazilər 2 kilometr, 3 kilometr o tərəflərdən əyilib bizdə deyildi. Yəni erməni məfhur düşmənlərimiz deyildi. Yəni o oğullardır ki, həmin o torpaqları, 30 ildə alınmayan torpaqları aldılar. Allah köməkləri olsun hər birinizin. Allah gəlmiş şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Yəni bu ərazi deyilən bu Horadiz şəhərinin ərazi dediyimiz yer Qarabağın açarıdır. Qarabağın açarıdır. Bu Horadiz deyilən. Bura 94-cü ildə işğaldan azad elədik. 5-dən 6-sına keçən gecə 6 saat ərzində gördüyünüz bayraq meydanı, yəni bütün bu ərazilər ta Cocuq Mərcaniyə kimi işğaldan azad edilir. Bunun bitməsi üçün yenə bir səhifə açıldı. Aprel döyüşləri zamanı yenə bir neçə ərazi işğaldan azad oldu və 2020-ci ildə bizim gənclərimiz və Azərbaycan xalqı bir olaraq dəmir yolu ətrafına birləşib bu əraziləri daha da Azərbaycan ərazisi, yəni ərazi bütövlüyün bütövləşdirdik. Allah ordumuzu, ordunun başında dayanan Ali Baş Komandamızı can sağlığı versin. Çünkü bizim oğullar bir yumruq oldular. Onun ətrafına, bir çağırışına, ətrafına toplaşdılar. Torpaqlarımızı azad etdilər. Və biz bu günləri qalib ölkənin qalib xalqıyıq. Hal-hazırda da bax, görürsünüz. Horadiz şəhəridir. Buradakı bayraq meydanı. Allah sizlərə də can sağlığı versin. Allah. Bu gün məni də Sübhanın anası olaraq Füzulidə şəhid olub oğlum bilirsiniz. Bilirəm. Həmişə Sübhan Horadiz haqqında danışırdı. Füzuli haqqında danışırdı. Mən heç vaxt burada olmamışdım. Günləri məni də bura gətirdin, Allah sana. Füzuli diyarı qəhrəmanlar diyarıdır ana. Bir daha qalxan bayraq heç səva enməz. Yəni biz bir olduq. Yəni yumruq kimi birləşib əraziləri işğaldan azad elədik. Baxın görün buradan bütün şəhər bir olcuda görsənir. Baxın görün bizim necə gözəl ölkəmiz, gözəl şəhərlərimiz var. Oradan ətraflı görmək olur. Oradan da görsənir. Bəli, bəli. Allah razı olsun. Allah sizə köməyiniz olsun ki, belə fəxarət hissi ilə, belə qürurla bu ayağımızı bu torpağa bastığımız torpağın hər birinə şəhid qanı, qazi qanı tökülüb. Yəni qanı canı bahasına torpaqları işğaldan azad elədik. Mən bununla fəxr edirəm, qürur duyuram. Düzdür, müharibə sözünə ələtlənmiş bir sözdür. Amma müharibə itkisiz, şəhidsiz, yəni yarasız düz gəlmir. Bizim Horadiz şəhəridir. Baxın evlərə. Bəli. Hansı ki, Gözəldir. bəli. Burada bir adam yaşamırdı vaxt vardı. İndi şükür Allah, şəhər olub, şəhidlərimizin hesabına, qazilərimizin hesabına, yəni dövlətimizin hesabına şəkil şəhər olub. Çox gözəl, çox gözəl. Burada da ana bir dəqiqə bəri gəl. Orada Cəbrayıl rayonudur, bu tərəfi istiqamət. Cəbrayıl istiqaməti, Qubadlı, Zəngilan, getdik o tərəfdə. Yəni o yolu sizə göstərəcəm. Bu aşağıdakı yol Zəngilan, Qubadlı, Laçın, Şuşa gedirsə, indi buradan bu tərəfki ərazidən
Gözəl Allah prezidentimizin canını sağ eləsin. Gözəl yollar çəkib. Artıq biz Zəngəzur istəyirik. Göyçə mahalından keçəcəyik biz Naxçıvan, Türkiyə. İnşallah ki Zəngəzur yolumuz da açılar. İnşallah, inşallah. O günü səbirsizliklə gözləyirik. İtkisiz. Bəli. İtkisiz. Mən buradan şəhid balalarımızın məqamını uca eləsin. Bəli. Allah onun yerdə qalan anasına, atasına səbir diləyirəm. Qazilərimizə can sağlığı arzulayıram. Bir daha bizim kimi Çox sağ olun. şəhid anaları olmasın. Amin. İnşallah ki, ağlamasın. heç vaxt ağlamasın. İnşallah ki sülh yolu ilə də Zəngəzurumuzu alarıq. Allah İnşallah. prezidentimizin canını sağlam eləsin, vitse-prezidentimizin canını sağlam eləsin və şəhidlərimizin məqamı uca olsun. Amin. Çünki onun bir çağırışına vətənin qeyrətli oğulları yığışdı onun başına və bu Bəli. torpaqlarımızı, bax bu gördüyünüz torpaqlarımızı Bəli, azad etdilər. bəli, Baxın, bəli. görün necə gözəldir. Bəli, Mən bir bəli. şəhid anası olaraq bütün şəhidlərimizlə fəxr edirəm. Bəli. Bütün şəhid analarına səbir diləyirəm. Və buradan deyirəm, ruhunuz şad olsun. Amin. Balalarımız, ruhunuz şad olsun. Ki bu günü bizə qismət elədiniz və biz şəhid anası olaraq gəldim, ayaq bastım bu torpaqlara. Ruhun şad olsun şəhid balam, ruhun şad olsun şəhidlərimiz. Allah sizin yerinizi cənnət eləsin. Amin, amin. İmam Hüseynə qonaq olun, əziz Amin. balalarım. Amin.